Çəkirik torpaq həsrəti, uca dağlar, yaylaq həsrəti, həsrətli, kədərli Laçınım deməyə artıq ehtiyac yoxdur. Ötən gün dövlət başçısının müjdəli xəbəri ilə Laçın şəhəri, Zabuq və Sus kəndlərinin sakinlərinin 30 illik həsrətinə son qoyuldu. İndi Laçınlılar doğma yurd yuvalarına qayıdacaqları günün sevincini yaşayırlar. Laçın şəhərindən çıxanda elə balalarımı özüm boş, əli boş belə ən paltardan tərk elədik. Heç bir şey götürə bilmədik. Heç bir, heç nə evimdən heç nə götürə bilmədik. Laçın şəhər sakini Yusifəli Həsənov doğma yurd yerini tərk edəndə 32 yaşı var idi. Uşaqlığını, gəncliyini, ömrünün ən gözəl çağlarını Laçında keçirən müsahibimin indi 62 yaşı var. Ev eşiyindən də dərgin salınan Həsənovlar ailəsi artıq 30 ildir Şirvanda yaşayırlar. Müsahibim deyir bu illər ərzində vətən həsrəti ürəyimizi dağılatsa da şükürlər olsun ki çəkdiyimiz əzablara son qoyuldu. İndi itirdiyimiz əzizlərimizin ruhu da şad olacaq. Ailənin digər üzvü Köçəri Həsənovun köçkünlü həyatı başlayanda cəmi 29 yaşı olub. Yaşadığı ağrı-acılar heç vaxt unudulmasa da doğma torpağı qaydadacağı günə hər zaman inanıb. Biz də ordan səndə şəxsən özümüz bir də nə çay qarışı götürməmişik. Pis müsbət günlərlə çıxmış. Adicənə götürəndə elə ailələr var idi ki, şəxsən Əyhryanın evinlə başını götürüb qaçmışdı. Mən Allah təradan Noruzylərdir, düşəmirin şah Allah. Gün orğun olsun, qayıda o torpaqlara. Heç bir şey istəmirəm. Dünyada torpaqdan əziz mən heç bir şey istəmirəm. Bu gün bütün Laçınlılar kimi Həsənovlar ailəsi də ən böyük arzularına çatdı. İllərdir gözlədikləri gün nəhayət ki reallaşıb. Laçın şəhəri, Zabuq və Sus kəndləri qansız qadasız milli ordumuzun nəzarətinə keçib. Sevincimizin həddi yoxdur. Mən sevincimlə ağladım, müəllim. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin atasının, anasının qarşısında baş əyirik birinci dərəcədə. Qazilərimizə Allah ömür versin. Qazilərimiz də çox oldu. Laçını bir dəfə də olsun görməyən ailənin kiçik üzləri də ata yurdlarına qayıtmaq üçün səbirsizdənirlər yene qədər bizim ancaq validinlərimiz oradan danışırdı. Oran yerlərindən danışırdı ki, ora məsəl üçün çox gözəl yer olub, çox şəfalı yer olub. İndi ikinci günə söz düşür ki, dünən aldığımız xəbərə görə Laçın rayonu artıq işğaldan azad olunub və biz artıq o gün gözləyirik ki, Laçın rayonu qaydaq və öz torpaqlarımıza məscul nəşət. Bu gün üç rəngli bayrağımızın qürurla dalğalandığı əbədi yurd yerimiz Laçın tezliklə yenidən Laçınlıqların nəfəsi ilə qızınacaq. Sərxan Kemallı, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər Şirvan